İmam Hüseyn əleyhissalamın Kufə xalqının yazdığı məktuba cavabı. Kufə xalqının məktubu belə idi. Rəhman və rəhim olan Allahın adı ilə. Mömin və müsəlman şiələrindən Hüseyn ibn Əli əleyhissalama. Tələs, tez gəl. İnsanlar səni gözləyir. Səndən başqasını fikirləşmirlər. Tələs, tələs, tez gəl, tez gəl və salam. Mərhəmətli və rəhimli Allahın adı ilə. Hüseyn ibn Əlidən Kufənin mömin və müsəlman cəmaatına. Hani və Səid sizin məktubunuzu mənə çatdırdılar. Bunlar mənim yanıma gələn son elçilərinizdir. Bütün nəql etdiyinizi, dilə gətirdiklərinizi və dediklərinizi başa düşdüm. Deyirsiniz ki, bizim imamımız yoxdur. Odur ki, bizim yanımıza gəl. Bəlkə Allah Taala sənin vasitənlə bizi haqq və hidayət səbəbi ilə bir araya gətirdi. İndi mən ailəmdən etibar etdiyim, qardaşım, əmim oğlu Müslim ibn Əqili sizə tərəf göndərirəm ki, əgər sizin sözlərinizin Kufə xalqının əksəriyyətinin tələbi olduğunu, aranızdakı ağıl və fəzilət sahibləri ilə görüşüb, elçilərinizin mənə çatdırdıqlarının məktubda oxuduğum kimi olduğunu görsə, bunu mənə yazsın və mən də inşallah yaxın bir zamanda sizə tərəf hərəkət eləyim. Allaha and olsun ki, həqiqi imam Allahın kitabı ilə əməl edən, ədalətə sarılan, haqqa tabi olan və özünü yalnız Allaha təslim edən şəxsdir. Vəssalam.